Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Ana və qızı nahar süfrəsi arxasında öldürüldü. Ölkə Az Türkiyə mətbuatına istinadən xəbər verir ki, hadisə Adana şəhərinin Seyhan rayonundakı evlərin birində baş verib. İddialara görə qardaşının arvadı 39 yaşlı Hüdəgünün 70 yaşlı anası Naimə Günlə birlikdə yaşadığı evə gəlib. Qardaşı, arvadı, anası və iki uşağı ilə birlikdə masa arxasında yemək yeyən zaman hələlik bilinməyən səbəbdən belindən tapancanı çıxararaq hər iki qadına başından atəş açıb. Şübhəli şəxs hadisə yerindən qaçıb. Hadisə yerinə gələn polis əməkdaşları baş nahiyəsindən güllə yarası alan hər iki qadının öldüyünü müəyyən edib. Cinayəti törətməkdə şübhəli bilinən şəxsin axtarışları davam edir. Qətlin hansı səbəbdən törədildiyi araşdırılır.